Həftənin ilk yarısının nəticələrini təhlil etmək zamanında gəlin bu mövzularda bir fikir gəzişməsinə çıxaq. Gələcəyin xəritəsi. Niyə Azərbaycan Zəngəzur dəhlizindən danışan kimi ermənilərin kürkünə birə düşür? Qərblə şimal arasında yaxud Aşparda Rus deputatların Ermənistana dəstək verməməsində hansı incə eyham gizlənmişdi? Ukrayna ətrafındakı gərginlikdən Qafqaz üçün hansı nəticələr çıxarılmalıdır? Vətən müharibəsi başlayandan bəri Prezident İlham Əliyevin qatıldığı tədbirlər, etdiyi çıxışlar adətən ya birbaşa ya da dolayısıyla ilə hərbi məzmunlu olurdular. Fəqət 5 aydan sonra Prezidentin qatıldığı son tədbirlərdən hiss olundu ki, artıq ölkə yenidən dinc dövrə, quruculuq mərhələsinə və müharibəyə qədərki inkişaf relslərinə qayıtmağa başlayıb. Dövlət başçısı əvvəlcə ötən həftənin sonunda Pirşağıda yenidən qurma işlərinə start verdi, ardınca bu həftənin əvvəlində Hövsan yarımstansiyasının açılışına qatıldı, daha sonra isə Hacı Qabula səfər etdi. Bu tədbirlər ümumilikdə götürəndə bir tərəfdən dediyimiz kimi ölkənin artıq hərbi gündəmdən ənənəvi sosial-iqtisadi inkişaf gündəminə döndüyünü göstərir. Digər tərəfdən isə ondan xəbər verildi ki, fon rejimində Qarabağda hər zaman diqqətdə tutulacaq. Yəni bundan sonra ölkədə quruculuq biri həmişə Qarabağ olmaqla eyni zamanda iki istiqamətdə gedəcək. Məsələn, Hövsan yarımstansiyasının açılışında dövlət başçımızın Azərenerjinin rəhbərinə verdiyi suallara diqqət edək. Qarabağ da necə gedirsin işte? Çox gözəl gedir. Şu hazırdır. Hazırdır. Açılışa da hazırdır. Mən xətti mən məruz eləmişdim ki, iki dövrəli xətti hazırdır. Bilirəm, xətti çəkmişsiniz. Yəni, Şükürbəyli də hazırdır. Şükürbəyli də hazırdır. Şuşa da hazırdır və orada Füzuli yarımstansiyasının xətti hazırdır. Ay yarıma da özü hazırdır. İyunun, o ermənilərin dağıtıqları, o su elektrik stansiyalarının vəziyyəti necədir, dişlər gedir? Su qovşan 1, su qovşan 2, bir həftəyə sınavı diqqətinizə mən təqdim edəcəyim, hazırdır, işə salmışam. Test gedir. Bəs Kəlbəcər rayonunda? Biraz orada araşdırmalar gedib, ancaq müəyyənləşdirməmişik. Biraz orada yol məsələsi, bu avadanlıqların daşınması. Yarımstansiya ikincisi gedir. İndi hava şəraiti indi yaxşılaşır. Yəqin ki, indi may ayından ora getmək daha ora, asan olacaq. Biz Daşkəsəndən ora xətt çəkirik, Murovdan. Bilirəm. 200 təxminən dirəkdir bu dirəklərdən. Onun artıq 100-ü qoyulub. Ən ağır yeri keçmişik. Biraz orada xidmət edən hərbçilərin elektrik təchizatı normaldır, Vəqqət. Azad edilmiş torpaqlarda. Hər yerdə verilib, hər yerdə verilib, heç bir Şuşada, Şuşada da heç bir problem yoxdur. Gecə-gündüz. Cənab Prezident Hövsanda elektrik stansiyasının açılışına qatılır, amma verdiyi suallar Şuşa ilə azad olunmuş torpaqlardakı əskərlərimizin təchizatı ilə orada işləri necə getməsi ilə bağlıdır. Və yaxud Hacı Qabulda sənaye parkının açılışında iştirak eləyir, amma dilində və fikrində yenə də Qarabağdır. Qarabağ zonasında sənaye parkları olacaq. İndi İqtisadiyyat Nazirliyi bu məsələ üzərində işləyir. Ona görə mütləq Qarabağ zonasında belə müəssisələr yaradılmalıdır ki, insanları biz işlə təmin edək, həm də ki, zonanın potensialından maksimum dərəcədə istifadə edək. Bu iki hal Qarabağın Cənab İlham Əliyev üçün nə qədər özəl və önəmli bir mövzu olduğunu əyani şəkildə təsdiqləyir. Fərqi yoxdur prezident hardadır və nə edir? Hövsanda elektrik stansiyasını mı işə salır, yoxsa Hacı Qabulda sənaye parkının mı açılışındadır? Onun ağlında olan birinci məsələ hər zaman Qarabağdır. Doğrudan da aləm cənnətə dönsə yaddan çıxmaz Qarabağ. Bu o deməkdir ki, indən sonra Azərbaycanda iki inkişaf prosesi paralel aparılacaq. Bir tərəfdə inkişaf proqramları və layihələr ənənəvi qaydada həyata keçiriləcək, o biri tərəfdə isə Qarabağ iki qat sürətlə qurulacaq. Bu iki istiqamət bir-birini tamamlamalıdır. Cənab Prezident həmin quruculuq işlərinin necə, hansı ardıcıllıqla və hansı sürətlə gedəcəyini də açıqladı. Əvvəlcə təbii ki, minalar təmizlənməlidir. Burada ən böyük çətinlik ondan ibarətdir ki, Ermənistan tərəfi bizə mina xəritələrini vermir, bundan imtina edir. Halbuki biz dəqiq bilirik ki, onlarda belə xəritələr var. Sadəcə olaraq bu xəritələri verməmək Ermənistanın növbəti hərbi cinayətidir. Müharibə başa çatandan sonra 100-dən çox ancaq mülki vətəndaş yaralanıb və həlak olub mina xəritələri verilmədiyi üçün.
Həmin mövzuya bu həftə dünyanın tamam başqa bir yerində də toxunulmuşdu. Avropa Şurasının Parlament Assambleyasında. Amma Aşpanın bu həftə keçirilən sesiyasında erməni deputatları Azərbaycanın əleyhinə kampaniya aparmağa cəhd göstərir, bizi ksenofobiyada ermənilərin əsir dedikləri təxribatçıları qaytarmamaqda ittiham edirdilər. Hərbi qənimətlər parkından da gembol danışırdılar. Paşinyanın blokundan olan Ruben Rubinyan Azərbaycan prezidentinin müharibə vaxtı dediyi iti qovan kimi qovuruq sözlərini xatırladaraq digər deputatlardan soruşdu ki, sizi nə vaxtsa it adlandırıblarmı? Halbuki cənab prezidentin həmin sözləri Azərbaycan torpaqlarından öz xoşuna çıxmaq istəməyən erməni əsgərlərə aid idi. Həmin fikri bu cür təhrif etməklə Rubinyan özü əslində Avropalı deputatları aldadaraq təhqir edirdi və yaxud təhqir eləyərək aldadırdı. Erməni deputatlardan biri isə mina xəritələri məsələsinə toxunaraq nə desə yaxşıdır. Azərbaycan Ermənistanı minaların xəritəsini verməməkdə ittiham eləyir, halbuki bununla bağlı heç müraciət etməyiblər. Maraqlıdır, Avropa niyə erməni yalanlarını bu cür asan qəbul və həzm eləyir, imkan verir ki, ermənilər onu axmaq yerinə qoysunlar. Hərçənd bu da faktdır ki, Aşpadakı son müzakirələrdə təbii olaraq ermənilərin hay-küyü daha çox eşidilsə də, heç də bütün deputatlar onların tərəfini tutmur və hətta əsir kimi təqdim olunan təxribatçıların qaytarılmalı olduğunu dəstəkləyənlər belə ümumən neytral tonu saxlamağa çalışırdılar. Bu, maraqlı nüansdır, çünki Strasburgun erməni gözyaşlarına o qədər də inanmadığını göstərirdi. Bundan da maraqlısı isə Rusiyadan olan nümayəndə heyətinin üzvlərinin bu məsələnin müzakirəsi zamanı ya əleyhinə səs vermiş, ya da bitərəf qalmış olmalarıdır. Qətnamənin əleyhinə ancaq Azərbaycan, Türkiyə və Rusiyadan olan deputatlar səs veriblər. Həmçinin bir Serb və bir Macar var. Daha dəqiqə, Ruslardan 5 nəfəri əleyhinə çıxıb, 7 nəfər bitərəf qalıb. Onların bu mövqeyi Ermənistanda kifayət qədər ciddi reaksiyaya səbəb olub. Rusiyanın Aşpadakı nümayəndə heyətinin üzvü, Dövlət Dumasının MDB məsələləri üzrə komitəsinin rəhbəri Leonid Kalaşnikov bu mövqelərini belə izah edib. Bizim özünü uğurla göstərən üç tərəfli formatımız var. Məsələləri beynəlxalq arenaya çıxarmaqdansa, yaxşısı budur ki, elə orada razılaşdıraq. Rusiyalı deputatlar bu çox mənalı addımları ilə ilk növbədə onu demək istəyiblər ki, Qarabağla bağlı məsələlərin regional formatda çözülməsini lazım bilir və digər dövlətləri xüsusilə qərbi bu məsələlərə qatmağı düzgün saymırlar. Yəni, regional problemimizdir, özümüz bilərik, başqaları qarışmasın. Rusiyanın Aşpada onlara dəstək verməməsi Ermənistana ciddi siqnaldır və güman ki, bu onları gələcəkdə belə addımlardan çəkindirməlidir. Yəni, Ermənistanın manevr imkanları daraldılır, onun Rusiya ilə qərb arasında oynamaq şansı əlindən alınır. Səbəbindən və məqsədindən asılı olmayaraq bu həqiqətən də Rusiyanın sülhməramlı missiyasına uyğun addım idi və biz çox istəyərdik ki, Aşpada göstərdikləri neytrallığı Ruslar Azərbaycan-Ermənistan münaqişəsi ilə bağlı başqa istiqamətlərdə də göstərsinlər. Təəssüf ki, bir sıra digər hallarda bunu görmürük. Əksinə, Rusiyalı sülhməramların mayın 9-da Qarabağda hərbi parada hazırlaşmaları kimi xəbərlər məqsədindən asılı olmayaraq onların sülhməramlı missiyasının məramını şübhə altına alır və ölkəmizdə Rus qoşunlarına qarşı ictimai fikrin kəskinləşməsinə, onların obrazının eybəcərləşməsinə səbəb olur. Halbuki, uğurlu sülhməramlı missiya zamanı əksinə olmalıdır. Bu məsələlərdə kifayət qədər həssas davranmaq lazımdır, xüsusilə də Rusiyanın bütün dünya ilə münasibətlərinin kəskinləşdiyi indiki mərhələdə. Amerika Birləşmiş Ştatları ilə NATO Qaradəniz akvatoriyasında və hava məkanında təxribatçı fəaliyyətlərini həyata keçirməkdə davam edirlər. Cənub-Qərb strateji istiqamətində hərbi siyasi şərait mürəkkəb olaraq qalmaqda davam edir. Bu, ilk növbədə bir sıra xarici dövlətlərin Rusiyanın qərb sərhədləri yaxınlığında hərbi mövcudluqlarını gücləndirmək cəhdləri ilə bağlıdır. Hazırda Rusiya ilə Qərbin arasında bir-birini aqressivlikdə ittiham etmək yarışı gedir. Demək olar ki, hər gün hansısa funksionerin dilindən belə ittihamlar səslənir. Avropa Birliyinin xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali təmsilçisi Josep Borrell bildirib ki, Rusiya Ukrayna ilə sərhəddə 150 min qoşun yığıb.
Amerika Birleşmiş Ştatlarının Dövlət Departamenti eyni kontekstdə Rusiyanı aqressor adlandırıb. Amerika özü təlim adı ilə də olsa Polşaya hərbi təyyarələrini göndərib. Hərçənd sərhədlərindən 8200 kilometr uzaqda onlarla F-15 və F-16'ların nə təlim keçmələri xeyli maraqlı məsələdir. Aprel ayında ABŞ və Britaniyanın hərbi nəqliyyat təyyarələrinin Ukraynaya müəmmalı reisləri də başqa bir sualdır. Bunlarla yanaşı Pentagon Moskvanın niyyətini aydınlaşdırmağa səsləyir. Rusiyanı öz niyyətlərini aydınlaşdırmağa çağırırıq. İstərdik ki, onun məqsədlərinin nə olduğunu daha yaxşı anlayaq. Rusiyanın təkcə Donbasda deyil, Kırımda da hərbi mövcudluğunu artırdığını görürük. Düşünürük ki, Rusiya Ukraynanın sərhədləri yaxınlığında təxribatlara son qoymalıdır. Amerika geriyə yarım addım atıb, Qara dənizə hərbi gəmi göndərmək planını Polşaya hərbi təyyarə göndərməklə əvəzləyəndən sonra onun əvəzinə Britaniya, Rusiya-Ukrayna sərhədindəki gərginliklə bağlı olaraq iki hərbi gəmisini Qara dənizə yönləndirib və istisna etmir ki, gərginlik artarsa arealda başqa hərbi texnikada cəmləşdirə bilər. Bütün bunlar açıq-aşkar müharibə hazırlıqlarına bənzəyir. Üstəlik, Normand formatına daxil olan ölkələrin Rusiya, Ukrayna, Fransa və Almaniyanın aprelin 19-unda keçirdikləri görüş də uğursuzluqla nəticələndi. Bu, o deməkdir ki, hazırda Ukrayna ətrafında yaranan gərginliyi azaltmağın heç bir resepti mövcud deyil. Əksinə, Volodymyr Zelenskinin Xalqın Xidmətçisi Partiyası parlamentdə Rusiya ilə əlaqələri tam kəsmək və NATO-dan rəsmən hərbi dəstək istəmək məsələsini qaldırıb. Bütün bunların əlavə olaraq diplomatik münasibətlərdə böhranın dərinləşməsi və sanksiyaların getdikcə artması ilə müşayiət olunması o deməkdir ki, Rusiyanın qarşıda ciddi problemlər gözləyir. Belə bir vəziyyətdə Moskvanın qərbi heç olmasa bir cinahına, Güney Qafqaza buraxmaq istəməməsini başa düşməyə çətin deyil. Azərbaycanın da mövqeyi belədir ki, problemin həllini tapıbsa regiondan kənar qüvvələrin bura qarışmasına ehtiyac yoxdur. Ermənistan isə Aşpada gördüyümüz kimi əksini istəyir. Belə bir vəziyyətdə Rusiyanın Güney Qafqazda Azərbaycanı narazı salan addımlar atması yumşaq desək məntiqsizdir. Bölgədə və qonşu regionlarda gedən proseslərə, ermənilərin informasiya müharibəsini gücləndirməyə çalışmalarına baxmayaraq Azərbaycan azad olunmuş ərazilərin quruculuğunu davam etdirir. Bu həftə dövlət başçımız həmin prosesin hansı mərhələlərdən keçəcəyini açıqladı. Azad edilmiş ərazinin elektrik təchizatı hesab edirəm ki, bu ilin sonuna qədər başa çatacaq. Həm xətlər çəkilir, həm yeni yarımstansiyalar tikilir və Şuşa şəhəri indi tam elektrik enerjisi ilə təmin edilib və hal-hazırda Daşkəsəndən Kəlbəcərə yeni ötürücü xətlər inşa edilir. Bu da çox ağır bir işdir, çünki Murov dağlarından keçməlidir bu infrastruktur layihəsi. Orada da dağların hündürlüyü 3500 metrə çatır və hələ ki hava şəraiti o qədər də münasib deyil. Qarlar əriməyib. İşıqla paralel olaraq yollar çəkilir. Artıq 6 yolun və 2 dəmir yolunun tikintisinə start verilib. Poradiz-Zəngilan-Ağbənd dəmir yolu Zəngəzur dəhlizinə gəlib çatacaq. Son vaxtlar biz bu sözü tez-tez eşidirik. Zəngəzurun haqqında hətta danışılması belə erməniləri ciddi şəkildə narahat edir və onlar bunu hər yolla danmağa, inkar eləməyə, gündəmdən çıxartmağa çalışırlar. Bu, çox maraqlı məsələdir. Nəqliyyat dəhlizi niyə erməni tərəfi bu qədər narahat etməlidir ki? Görünür, onlar bunun heç də sadəcə nəqliyyat dəhlizi olmadığını anlayırlar. Bu dəhlizin böyük psixoloji əhəmiyyəti var. Burada nəqliyyat sadəcə maraqlardan biridir. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə, daha asan həll edəcəyik. İstəməsə də, zorla həll edəcəyik. Necə ki, mən demişdim müharibədən əvvəl və müharibə dövründə ki, öz xoşu ilə rədd olun bizim torpağımızdan. Yoxsa zorla sizi çıxardacaq. Belə də oldu. Zəngəzur dəhlizinin taliyi də eyni olacaq. Bizim əsas rəqibimiz zamandır. Çünki dəmir yolunun çəkilişi, avtomobil yolunun çəkilişi vaxt tələb edir. Ona görə bütün güclər səfərbər edilib ki, bu layihə icra edilsin və beləliklə 101 il bundan əvvəl bizim əlimizdən alınmış Zəngəzura Azərbaycan xalqı qayıdacaqdır. Göründüyü kimi dövlət başçımız məsələni
101 il əvvəl əlimizdən alınmış Zəngəzura qayıtmaq kimi qoyur və bu tamamilə doğrudur. Oradan sadəcə keçərkən bura bizim torpaqlarımızdır söyləmək belə, Zəngəzurun ən azından mənəvi xəritədə Azərbaycana inteqrasiyası deməkdir. Bununla biz tarixi torpaqlarımız uğrundakı psixoloji mübarizəni Qarabağdan uzaqlaşdırır, Azərbaycanın hazırki sərhədlərindən kənara çıxardır, Ermənistanın ərazisinə keçirdirik. Onlar bunu çox həyacanlı zəng kimi qəbul edirlər və bu zəng onları əzir. Çünki Zəngəzur yolu sadəcə nəqliyyat dəhlizi deyil, bu Azərbaycana qarşı uzun müddət qurulmuş və icra edilmiş planların iflasıdır. Bugünkü Ermənistanın xəritəsinə baxanda o sanki Azərbaycanı Naxçıvandan ayırmaq üçün tarixi torpaqlarımıza çalınmış bir çivə oxşuyur. Bu görüntü illüziyası deyil, həqiqətən də Ermənistan dövləti yaradılarkən funksiyalarından biri bu olmalıydı. İndi Zəngəzur dəhlizinin açılması o deməkdir ki, Ermənistan tarixi funksiyasını yerinə yetirə bilmədi. Hazırda Ermənistanın gündəmində Zəngəzur dəhlizi əsir dedikləri təxribatçılardan sonra ən çox müzakirə edilən məsələlərdən biridir. Azərbaycanın heç nəyə baxmayaraq bu layihəni həyata keçirmək əzmi onları ciddi narahat edir. Maraqlıdır ki, son vaxtlar Zəngəzur mahalına daxil olan Sünik sanki Ermənistanın siyasi həyatının qeyri-rəsmi mərkəzinə çevrilib. Bu həftə həm Paşinyan gizli şəkildə ora getmişdi, həm Ermənistanın prezidenti Armen Sarkisyan oradaydı, həm də Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri. Maraqlıdır, Sünik'i bu qədər əhəmiyyətli eləyən nə baş verib? Sual açıq qalır, amma görəsən cavab Sünik'in Zəngəzurda yerləşməsi ilə bağlı ola bilərmi? İnfrastrukturun bərpası sadəcə ilk addımdır. Qarabağdakı dağıdılmış kənd və şəhərlərin yenidən qurulması son dərəcə böyük həcimli işdir və yəqin ki, yaxın gələcəkdə ölkəmizin əsas milli proyekti olacaq. Tarixi təcrübə göstərir ki, müharibədən sonra dağıdılmış kəndləri, şəhərləri bərpa eləmək ölkələrin iqtisadiyyatına böyük impulslar verməklə onları daha da gücləndirir, sosial-iqtisadi inkişafın növbəti mərhələsinə keçirir. Şübhəsiz ki, Qarabağı bərpa etmək prosesinin özü Azərbaycanın ümumən inkişafına böyük təkan olacaq. Orada sözün hər iki mənasında Azərbaycanın gələcəyi qurulacaq. Ağıllı kəndlər yaradılacaq, şəhərlər baş plan əsasında yenidən tikiləcək, hava limanları inşa ediləcək. Müharibə başa çatandan dərhal sonra bütün bu işlərə start verildi. Çox böyük, həcmli bir işdir. Çünki mən demişəm, bir də demək istəyirəm, azad edilmiş torpaqların ərazisi 4 Lüksemburqa bərabərdir. Yəni təsəvvür üçün hesab edirəm ki, bu kifayət qədər aydın mənzərədir. Qarabağın bərpasının özündə daşıdığı başqa bir mesaj da var. Əgər müharibə zamanı dağıdılmış ərazilər bərpa olunursa, bu o deməkdir ki, yeni müharibə ehtimalı istisna edilir. Çünki əgər yeni müharibə riski qalırsa, həmin ərazilərə nəhəng investisiyalar qoymaq rasional davranış deyil. Azərbaycan Qarabağı bərpa etməklə hamıya göstərdi ki, niyyətimiz savaş yox, quruculuqdur. Amma eyni zamanda bundan sonra müharibənin olmaması üçün preventiv strategiyanın tətbiqi də labüdləşir. Axı, quruculuğu qorumaq da vacibdir. Bugün Ermənistanda bəzi revanşist qüvvələr baş qaldıranda bilməlidirlər ki, onların başı lazım olarsa istənilən zaman əziləcək. Biz imkan verə bilmərik ki, erməni faşizmi yenə baş qaldırsın. Biz imkan verə bilmərik ki, Ermənistan yenə də öz ordusunu o vəziyyətə gətirib çatdırsın ki, bizə hansısa bir təhdid olsun. Biz əgər mümkün olan təhdidi təsbit etsək, dərhal onu məhv edəcək. Bunu hər kəs bilməlidir. Həm Ermənistan, həm də onların havadarları. Çünki bu milli müdafiə milli təhlükəsizlik məsələsidir. Bu sözlərdən başqa bir vacib mənada çıxır. İndən sonra Azərbaycan heç vaxt zəif olmamalıdır. Bundan sonra daim güclü olmaq bizim üçün milli təhlükəsizlik məsələsidir. Çünki qarşı tərəfdə pusquda duraraq bizim ən kiçik bir zəifliyimizi gözləyən düşmən olacaq. Biz istər dövlət, istərsə də xalq olaraq hər zaman ən azı düşmənin yenidən başını qaldırmaqdan qorxacağı qədər güclü və möhkəm olmalıyıq. Ona görə də çalışın hər zaman güclü və möhkəm olasınız.